Faizsiz, zaminsiz, komissiyasız. Gedim bəlkə burdan kredit götürüm. Onsuz da itirəcəyim heç nə yoxdur. Elə özləri də yazıblar. Sadəcə aldığınızı qaytaracaqsınız. Krediti götürüm. Gedib o xəyalımdakı o bəyəndiyim evi də alacağam. Nömrəm də KAMAZ nömrəsinə oxşayır. Gedib özümə babat bir dənə Zerkalli nömrə alacağım. 512 12 12 612 12 12 TikTok'da gördüğüm o 129 manatlık kostümü de alacağım. Kostümler 129 manat. Alacaklar. Mehdi parfümden de babat bir tane ətir alacağım özüme. Tökülübdür üzüme o qara zülfün. Edirsən aşiqinə məhəbbət zülfün. Saçım da yaman uzanıb. Gedim KAMAZ stayla saçımı kəstirim. Qardaş Qaradağdan gəlib. Deyir KAMAZ stayl istəyir. Nə istəyirsən? KAMAZ stayl. Gedək. Getdik. KAMAZ stayl. Hazır acam. Gedim Kəlbəcər kafesindəki aynı onlardan alım yeyim. Salam, xoş gəlmisiniz. Setimiz var. Nə vaxt sizə Kəlbəcər kafesinə gəlib setimizdən istifadə edə bilərsiniz. 2 dənə içici, bir də bu aynı onlar. Cəmim var. Kimsə bu ihmalsın cəsini asqarət eləyəm. Xanım, bu elan üçün gəlmişəm, kredit götürmək istəyirəm. Bütün şərtlərini tanışsınız. Hə, hə, hamısını oxumuşam. Onda bu sənədləri imzalayarsınız. Hop, bura qaldı! Mən niyə beləyəm? İstəyirsiniz elanı bir də oxuyun. Tək şərt kredit müqabilində corabınızdan papağınıza qədər sahib olduğunuz hər şeyi bizə verməyinizdir. Bəyənildimi, bəyənilmədimi deyə qərar verə bilmirsiniz deyəsən, qalmışsınız iki seçim arasında. Samir bəy. Hamının üzündə gülüş doğurdu. Pis deyildi, yaxşı idi. Yaxşı idi. Bəli. Rafael bəy. Yaxşı idi. Yəni, qani edici də yoxsa yaxşı idi? Reklam istəyirdi, var, şənli istəyirdi, var. Afat xanım? Yaxşı idi. Hə, də onlar hamısı. Hamısı, hə. Onları götürüb, sadəcə onları qalın edirlər. Qaradağda yüksəliş var yoxsa? Uşaqlar yenə TikTok-a müraciət edirlər. TikTok yıxdıya bizim evimizi yeyir, valla. İndi bilirsən. Hə, bunu yığışdırsaydılar, yaxşı olardı. Yığışdırmayacaqlar. Yox. Biz xahiş eləsək bəs. Yox. Ofislər açılacaq, Coşku müəllim, ofislər açılacaq TikTok-un. Hələ təzə-təzə Afaq xanımla TikTok-u tanış etmişik, hala bağlı. Afaq xanım qələt eləyir TikTok-la tanış olur. Burada tanış elədik də. Qələt eləyir və ilə tanış olur. Heç vaxt demək, heç vaxt. Bilmək olmaz. Bir də gördün, ikimiz də oturmuşuq TikTok-da. Yox. Oturmayaq. Heç vaxt. Nəysə, hazır bir materialı götürüb uşaqlar işıqlandırıblar və bizim qarşımıza bu materialla çıxmaq əvvəlki günlərdən olsaydı deyərdik, hə, uşaqlar təzə-təzə başlayırlar. Artıq biz onların öz fikirlərini, öz ideyalarını bilmək istəyirik. Bax, Qobustandı, Sumqayıtdı, çox gözəl bizi təcrübələndirdilər. Amma Qaradağ, uşaqlar TikTok-dan uzaqlaşın. Oturun, Sumqayıtda senari yazın. Hansısa reklamlara parodiya eləyib. Yox, elə bir yanaşma var idi. Yanaşma, yox, demirəm, TikTok-da heç də götürməsinlər. Amma elə yanaşma olmalıdır ki, özünküləşdirilməlidir. Biz onların yaradıcı beynini görək, bəli. Bir balaca elə bir ki, qeyri peşəkarlıqdır. Biraz da uşaqlar, nə deyirəm, 50-50-yə yanaşıblar işə. Vaxtımız da az da, Afaq xanım.